Salam, xoş gördük sizləri, hörmətli tamaşaçılar, Lider televiziyasının efirində. Hörmətli tamaşaçılar, bizim verlişimiz canlıdır və siz 510 38 03 06 vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Hörmətli tamaşaçılar, Kancilium verlişi olaraq hər gün Azərbaycanda öz uğurları ilə günbəgün gün artan tibbi təbliğ etməklə məşğuluq və ona görə də bu yaxınlarda çox sevindirici bir xəbər aldıq. Bütün doktorlar üçün, bütün Azərbaycan səhiyyəsi üçün çalışan doktorlara bir sevindirici oldu bu. Leyla Shklinskaya klinikasının fəaliyyətinin davam etdirilməsi ilə bağlı. Ümumiyyətlə Leyla Shklinskaya klinikası Azərbaycan xalqı üçün, həm Azərbaycan səhiyyəsi üçün çox böyük uğurlar qazanmışdır. Çox böyük nailiyyətlər olmuşdur və bu nailiyyətlərin davam etdirilməsi və eyni zamanda həm akademik personalın, həm tibbi personalın klinikada daxilində olan personalı sevindirici halını biz bu gün bölüşmək istəyirik və ə, bu sevinci bütün tamaşaçılarımıza çatdırmaq istəyirik və istəyirik biləsiniz ki, bu gün Azərbaycanın da ilk özəl klinikalardan olan və fəaliyyəti ilə hər zaman Azərbaycan xalqını düşünən bir klinikadan söhbət açacağıq və klinikanın maddi-texniki bazası, həkim personalı hansı ə, keyfiyyətləri daha çox artırılıbdır, o barədə söhbət açacağıq və ə, Biz bu gün verilişimizə konsilium verlişinə qonaq olaraq Leyla Shklinskaya Klinikasının baş həkimi doktor İlqar Alışovu dəvət etmişik. İlqar Alışov e eyni zamanda həm Moskvada, həm Türkiyədə, həm Avropanın bir çox ölkələrində e testis kongreslərinə qatılmış və dünya tibbinin Azərbaycana gətirilməsində çox böyük töhfəsi olmuşdur. İlqar doktor gastroenteroloq, hepatoloqdur. Yəni bu vəziyyətdən, bu fürsətdən istifadə edəcəksiniz. Bizim xatırlatdığım kimi 510 38 06 telefonu vasitəsilə bizimlə əlaqə saxlayacaqsınız və sizi maraqlandıran mədə-bağırsaq sistemik xəstəliklərlə bağlı suallarınızı da verməyə imkanınız olacaqdır. Bu gün Hamımızın bir sevinclidir xəbərdir doktor. E, Leyla Shkhleskaya klinikası artıq tam heyətlə, tam gücüylə fəaliyyətini davam etdirir və gözəl bir şəkildə davam etdirir. İstərdim bu haqqda məlumat verəsiniz. Mən bildiyim qədərilə təmirə görə sizdə bir az e, fəaliyyət müddəti dayandırılmışdı. Amma indi hər şey qaydasındadır, hər şey uğurla davam etdirilir. Bu haqqda biraz informasiya verək tamaşaçılarımıza. Axşamınız xeyir. Mən də tamaşaçılar salamlayıram dördən də biz iyunun sonuna qədər işlədik. 28-ci ildə bizim həm lisenzamızın bitməsi vaxtı idi, həm də biz qərarə gəldik ki, o dövrü, yəni 2 ay ərzində biz onu istifadə edək və klinikanı maddi bazasına, texniki bazasına artıraq, yəni yeni hava danıqlarla tərzidir eyni zamanda da təmir işlərimizi görək, yəni cari təmir işlərimizi və e, böyük bir təmir işlərimizi görək və mən səhərəm ki, biz uğurla onu yerinə yetirdiq. Lazım avadanlıqlar alındı, lazımı e, yerdə təmirlərimizi apara bildik və e, çox şükür ki, ayın 1-i oktyobrın biz e, tam fəaliyyətlə, yəni bütün sahələr üzrə yenidən lisenza al lisenzamızı alaraq təzədən fəaliyyətimizi başladıq və ə, siz gözəl qeyd etdiyiniz kimi, yəni bizim ə, həkim kollektivimiz eyni qaydada qalaraq, yəni yeni kadrlarda cəlb eləyərək biz öz klinikamızın həm də ə, həkim potensialını yüksəltdik və beləliklə də biz ə, necə həmişə ilk özəl klinikalardan biri olaraq, yəni 16 il fəaliyyət göstərən bir klinikadır. İlk olaraq biz mamogenikoloji şöbədən başlayırıq, sonradanssa biz e, onu artıraraq ümumi cərrahyəni, ümumi diaqnostikanı hamısının e, böyüdərək bu sahələri tam fəaliyyətdə göstədir və onun 16 ildir ki biz çalışırıq, yəni e, halqa xidmət eləyək və e, həmişə öndə, ön olan klinikalardan biri olaq. Elədir, e, xüsusən də təcili və təxirə salınmaz tibbi yardım səviyyəsinə baxdıqda Azərbaycanda ən güvənilir xidməti Leyla Şklinskayda fəaliyyət göstərən doktorlar həyata keçirdirlər. Çox gözəl vurğuladınız. Həm mamogenikologiya sahəsini, həm digər sahələri. Bu gün sizin tibbi personalınızın, akademik personalın səviyyə baxımından dünya tibb praktikasını Azərbaycanla gətirməsi burada mütləq göstəriş idi ki, tibbi avadanlıqlar yenilənsin. Çünki köhnə avadanlıqlarla, vaxtı keçmiş avadanlıqlarla işləmək doğru deyil və bu gün siz bunu düşünərəkdən bu addım atdınız. Hal-hazırda istəyərdim bir az o haqqda məlumat verəsiniz ki, hansı yeniliklərlə artıq bu fəaliyyət davam etdirilir. Bizim klinikanı ümidlə istəyirəm, ə, yəni bilməyənlər üçün və bilənlər üçün təkrarlayım. Yəni bizim klinika bir neçə şöbə bölünür. Əsas yəni bizdə diaqnostik, yəni poliklinik şöbədir. Orda biz bütün sahələr üzrə, yəni mütəxəssislər cəlb eləmişik və onların yəni olsun mənim sahəm olsun, gastroenteroloqiya bölümdə, yəni endoskopik cihazların alınmasında yeniliklər etdik. Eyni oftalmoloji kabinet olsun, ordakı cihazları təzələdik ondan başqa fizioterapistik ə, otaqlarımızda cihazlarımızdan eyni ə, bizdə bu ə, mama ginekologiya şöbə böyük bir fəaliyyət göstədiyinə görə bizə əsas şöbələrdən də biri ultrasonoqrafik şöbə olmalı idi və o ultrasonoqrafik şöbədə də biz ə, yeni ə, cihazlar alındı və həmin cihazlarla biz e, bu hamiləlinin bütöv dövrü ərzində aparılan e, müayinələr orada e, həmişə bizdə olduğu kimi indi də var. Yəni daha da yüksək səviyyədə onu təşkil etdik və eyni formada ordakı həkim personalımızda, yəni yüksək səviyyədə olduğuna görə biz onu təşkil etdik. Eyni onunla bərabər bizim e, rinqan kabinetimiz də var. Orada da həmçinin e, biz ə, rəqəmsal Yenilənmiş. bəli rəqəmsal rentgen aparatı ə, quraşdırıldı. Orda da yəni lazımi cihazlar yeniləndi. Yeni formada biz də kompüter tomoqrafiyə sahəsində fəaliyyət göstəririk. Orda da uğurla davam edirik. Ondan başqa bizim stasionar şöbələrimiz də var. Yəni stasionar şöbələrə bizdə cərrahiyyə şöbəmiz var, ginekologiya şöbəmiz var, doğuşdan sonrakı şöbəmiz var, yəni zəxə şöbəsi var bizdə e, pediatrik şöbəmiz var. Pediatrik şöbəmizi xüsusi qeyd eləmək istəyirəm. Yəni iki bölməyə aidddir. Yəni pediatrik bir dünyanı atal şöbə, yəni yeni doğulmuş uşaqlar. Hmm, Demə olar ki, qürur nə məndə deyə bilərəm ki, Azərbaycan ilk olaraq e, vaxtilə Leyla xanım bizim təşkisi tərəfindən, Leyla Schrens tərəfindən yaradılmış yüksə səviyyədə neonatoloji şöbə, yəni onun e, bütün sip aparatları ilə, küvez aparatları ilə elə bir təminat verilmişdi ki və ordakı mütəxəssislərimiz bizdə, yəni Yaponiyada oxumuş mütəxəssislərimiz var, yəni orada işləmiş mütəxəssislərimiz, Almaniyadan, Rusiyadan vəsaitə digər ölkələrdən mütəxəssislər də oxumuş və hal-hazırda bizdə çalışan mütəxəssislərimiz səviyyəsində biz deyə bilərik ki, ən zəif, ən çəkisi az olan uşaqlar biz Orda tam olaraq övünəci doğuşu qəbul edəndən sonra ya kesir əməliyyatdan sonra biz onları orda tam olaraq ə, şərait yaradılıb ki, onlar orda baxılsın və onların çəkisini artıraraq biz onları sağlam bir vəziyyətdə öz analarına qaytaraq verəki və onlar bizim cəmiyyətdə öz layiqli yerlərinin tutsunlar. Bir təvəffə kimi olsun. E, doktor e, bir həkim olaraq, bir e, kolleqa olaraq hər zaman Azərbaycanın tibbi inkişafının səviyyəsini sevərək izləyirik və bu gün Leyla Şixlenskaya klinikasında yaradılmış bu imkanlar, xüsusən vurğuladığınız kimi, e, həm neonatologiya şöbəsi, həm mamaginekologiya və pediatriya şöbələri xüsusi dövlət tərəfindən nəzarətdə olan e, tibbin sahələridir. Çünki bir başa Azərbaycan xalqının genofondunun təminatçısı sayılır bu sahələr. Və bu gün həm dövlətin etimadı, həm klinikada fəaliyyət göstərən doktorların birlik və bacarıq səviyyəsi bizi sevindirir ki, Azərbaycanda artıq doğum fəaliyyətini özəl şəkildə, amma çox müdafiə edici, çox keyfiyyətli şəkildə təmin edə biləcək tibb ocaqları vardır buna bütün doktorlar olaraq hər bir kəs sevinir və eyni zamanda Azərbaycan xalqı olaraq güvənilir bir məkandır. Sevinməliyik və bu uğurları biz də sizinlə birlikdə paylaşmalıyıq. Bu çox gözəl tendensiyadır və bu işlərinizdə sizin getdikcə artan sərdə uğurlar arzulayırıq və ümid eləyirik ki bizim tamaşaçılarımız bu imkanı dəyərləndirəcəklər. Çünki biz konsilium verlişi olaraq hər zaman Azərbaycan xalqı üçün ən doğrusu nədirsə, ən düzgünü nədirsə onu təbliğ etməyə çalışırıq. Çünki Hipokratın andında olduğu kimi zərər vermədən və daha keyfiyyətli şəkildə. Və hörmətli tamaşaçılar, Leyla Şxlinskaya klinikasının əlaqə telefonlarını siz ekranlarınızda görəcəksiniz. Məncə bu fürsətdən yararlanın, dəyərləndirin, çünki həm diaqnostika sahəsində, həm digər patologiyalar sahəsində çox güvənə biləcəyiniz bir tibbi ocaqdır və siz e, çox e, o inamla öz sağlamlığınızı əmin əllərə orada təhvil verə bilərsiniz. Doktor qastrentroloji sahəsindən bir az danışmaq istəyirəm çünki Azərbaycanda da günü-gündən bu sahə böyüyür, inkişaf eləyir və daha invaziv formalara keçir. Yəni endoskopik heç bir kəsiksiz, heç, heç bir travmatik zədə vermədən artıq mədə bağırsaq sisteminin patologiyalarını müəyyən etmək olur və o istiqamətdə müalicələri də tətbiq etmək olur. Bu gün sizin klinikanızda invaziv, yəni endoskopik üsulla hansı mədə bağırsaq problemlərinin öhdəsindən gəlmək asanlaşmışdır. Çox sağ olun sualınıza görə. Bir balaca istəyirəm, o, sizin sözünüzə quvvet verirəm ki, o analıq və uşaq ölüm barədə danışanda biz qürurla hiss edə bilərik ki, yəni 16 il ərzində 20.000-ə yaxın biz uşağımız ə, doğulub və ə, bizdə ölüm hadisəsi faktiki 0-a bərabərdir. Yəni cəmi 2 dəfə olub. Yəni o da yəni çox az çəkil uşaqlar olduğuna görə olub. Yəni dünya üzrə bu rəqəm çox yəni az sayılır və güvənli bir rəqəmdir. Yəni ki, biz ona ə, ə, əminliklə deyə bilərik. Çox sağ olun ki, mənim sahəminə toxundunuz. Mən öz sahəmim barəsində nə demək istəyirəm ki, mən 2002-ci ildə Moskvada təhsilim və orada işlədiyim dövrü başa vurara, Azərbaycana döndükdə ilk mən hansı sahələrdən boş sahələr gördüm? O invaziv endoskopiyanı dediyiniz kimi, yəni Azərbaycanın olmamaq səviyyəsində olduğu xal var idi və əsasən də bu uşaq endoskopiyası bizdə yaradılmamışdı. Yəni olmamış bir səviyyədə idi. Və bir təsadüf olaraq mən ilk iş yerimdə Elayda Shrensky klinikasında başlamışam. Sonradan düzdür mən fəaliyyətim başqa klinikada davam elədim amma yenə olaq yenə də qayıtmışam mənim klinikaya və həmin orda biz ə, bir qərarə gəldik yəni uşaq cərrahları ilə ki uşaq endoskopiyasında yaradaq Azərbaycanda və biz ona ə, istədiyimiz düzdür həmişə istəyir daha da yaxşı olsunu istədiyimiz qədər biz çalışdıq onu yaradaq onu görək ki uşaqların qanaxmalarında biz ıı, faktiki olaraq bizdə avadanlıq yox idi o dövrdə biz yəni baxa bilmirdik. Avadanlıqlar Azərbaycana gətizdirdi, yaratdıq. Uşaqların yəni endoskopik baxılma cəhətində də yəni çətinliklər var idi. Yəni böyüklər ona o mənəyə dözə bilirdilərsə, baxa bilirdilərsə, uşaqlarda bu sırf olaraq hansı səviyyə altında olmalı idi. Yəni uşaqları yatırdıq. Bu hecə baxımından çətinlik dərəcəsi. Bəli, cərlər var idi. Anestezioloji briqadalarımız yox idi. Onları yetişdirdiyik, yaratdıq və indi qürurla deyə bilərik ki, biz elə öz klinikamızda da 2 e, ayını tutmuş hər bir uşağa tay e, böyük yaşa qədər adamları biz rahat e, sidats altında, yəni heç bir əziyyət vermədən, yəni yatızaraq 5-10 dəqiqə yataraq biz o müayinələrimizi edirik. Yüngül narkoz deyirlər. Bəli, yüngül, yəni ki, mən onu həmişə deyirəm müalicəvi yuxu. Yəni ki, yüngül yataraq Nə biz müayinəni keçiririk, lazım olan bizdə özünüz -öz bildiyiniz kimi bizim sahədə ə, bu qastritlər və xoralarla bağlı olaraq Helicobacter pylori faktoru, yəni mikroorolo gəldiyinə görə mütləq şəkildə skrininq şəklində indi onun nəcid, biopsiya göstərərək yoxlanması var ekspres testlə. Ona görə də yəni bu müddət, yəni 1 dəqiqə, 2 dəqiqə ərzində ona görə bizə lazımdır o müddət ki biz xəstə diskomfort hiss etməsin və onu hiss etmədiyi üçün biz onu yarada bilmişik. İnvasiv metodlara gələndə, yəni ki indi özünüz bildiyiniz kimi, yəni diaqnostiklə bərabər endoskopik qedir, yəni müalicə və əsərlə. Yəni ki poliplərin çıxarılmasıdır nə varikoz genişlənmə vaxtı, yəni qaraciyərin patologiyasında ə, biz bantlar qoyuruq, liqasi edirik ki, yəni ki, qanaqman həmin an qabağını almasın. Eyni həmçə bir ə, daralmalar olanda ə, və o daralmaları aradan qaldırmaq üçün biz ora stentlər adlanan bir stent prosedur həyəti bəli, biz onu yerləşdiririk ki, həmin moment xəstəyə tamamilə ə, yemək imkanın bərpa edə, yəni xəstə yeyə bilmədiyi vaxtı, yəni disfagiyonda yarandığını görə biz onu edirik və xəstə tam rahat olaraq qidalanıb bilər. Eyni formada da ə, başqa cür, yəni xoralardan olan qanaxtmalarda biz onları ə, həm ə, medikamentoz olaraq saxlayırıq, həm də elektrokoagulyasiya, lazer koagulyasiyası ilə biz onu çalışırıq saxlayırıq. Yəni bax ə, ondan başqa öz yolları daş daşlar olduğuuna görə, xəstələrində daş olduğuna və öd yollarında daşlar tıxananda e, taktikalardan biri ola, yəni yeni taktikalardan biri olaraq, yəni, yəni cərrahdan öncədən biz endoskopistlər olaraq, müdaxilə edərək, yəni e, təbii dəliklərdən istifadə edərək açırıq və e, o öd yollarından daşları xaric edəndən sonra biz o xəstənin rahat təhvil verə biləcəyi cərraha ki, cərrah bujə öskəsədə olan daşları xaric etsin, yəni ki əməliyyatın etsin. Də, yəni endoskopiya gün-gündən inkişaf edir və yəqin ki, gələcəkdə də inkişaf edəcək. İmkanları edir. da get-getə artır. Bu gün həm diaqnostika baxımından, həm də müalicə baxımından çox doğru vurğuladınız ki, endoskopiyanın imkanları çox böyükdür. Bu gün 21-ci əsrin qidalanmasında çox böyük problemlər var. Az öncə həm qastritlərə, həm xoraya toxundunuz. İstəyərdim bu haqqda biraz endoskopiyanın invaziv metodların həm diaqnostikasında, həm müalicəsində qastritlərdə və xüsusən xoralı, yəni bəzən bunlar gizli qanaşma da ola bilər. Heç müəyyən et etmək olmur, ancaq perforasiya zamanı bilmək olur. Bu haqqda yəni deyilmələr zamanı bunun müddəti nə qədərdən bir olmalıdı? Yəni normalda bir insan istər uşaq olsun, istər böyük olsun, hansı müddətdən bir e, bu müayinələrdən keçməlidir. Çünki çox önəmli bir müayinələrdir bunlar. Belə götürəydə dünya üzrə götürəndə belə bir e, endoskopiyanın yaradıcısı, yəni e, təməli Yaponiyada qoyulub. Yaponiyada tutalım çek-up adlananda, yəni bu cəmiat arasında çox məşhur olan bir sözdür, yəni ki müayinədir, yəni ki qollarda check-up-a e, ildə 2 dəfə anarzi endoskopik müayinə daxildir. Buna görə ki, onların e, qidalandığı düyütdən də əsl olaraq, yəni yaratdığı burda onkologik xəstəliklər mədədir. Onda əsl olaraq bunlar da bir skrininq şəklində bu mütləq şəkildə qoyulub ki, yəni ildə 2 dəfə sən bunu keçməlisən. Sözsüz ki, Azərbaycanda və Avropa ölkələrində qidalanma bir az başqa cür olduğuna görə, e, mən sayıram ki, e, xəstəlik tapılıbsa, əmiddə e, yəni xəstənin öncəsi yoxlanılmasından sonra müalicə dövrü bitəndən sonra təzədən yoxlayıb xəstəni rahat buraxmalıyıq ki, bəli, sən də hal-hazırda xora yoxdur. Yəni sən rahat gedə bilərsən. Amma yaz-payız dövrü olduğuna görə həmin dövrdə olur, yəni ki, kəskinləşmə dövrləri. Həmin dövrlərdə də yəni hansı bir narahatlıq varsa, təbii olaraq ki, onda biz endoskopik müsahibət etməliyik. Çox gözəl vurğuladınız. Yəni indi qidalanmaqla bərabər, həm də ə, uşaqlarda qabaqlar ə, bir 10 il bundan öncə, ancaq bir 2 yaşlı uşaqda yara taplanda çox böyük bir ajitaj ajitaj yaranırdı. Da. Çox belə bir, hamı təəccüblənirdi. Məs o qanaqma olmasaydı heç kəs inanma inanala bilmirdi ki, yəni orda doğrudan da xora var. Yəni ki, ilk ıı, simptomlardan biri, yəni ilk şikayətlərdən biri ilə qanaqmayla gətirirlər o uşaqlar bizim. Yəni əsasən də bu kəskin xoralar yaranırdı. Bu səyoxdəma vaxtı ıı, xərarətin artanda, yəni o ə nisbiq steroid preparatlarından istifadə edəndə ya da hansısa bir ə, Bəlim, ağrı kəsicilərin hamısı təsir eləyir. Bəli. Edir. Ağrı kəsicilərin hamısı o təsir eləyirdi və ilk onlar qanaqmə ilə gələndə hamı təəccüblənirdi, dedi ki, nə təhr ola bilər ki, burada xora var bu uşaqda. Ya da ə, hamı bildiyi kimi görək ki, xora birincisi xəstəlik olar. Biz anamnez toplayanda, soruşanda, akassa bu uşağın atasında da, babasında da bu xəstəlik olub. Deyirəm ki, niyə təəccüblənirsiniz? Sadəcə bu ə, sizdə 16-20 yaşında olubsa, indiki bu qidalandığı aynan və sairə bağlı olaraq uşaq da daha tez inkişaf edir və şikayətsiz keçərək hal-biri ilk olaraq qanaxmayla verilib. Təbi əldə ki biz onu tapanda onun müalicəsi də rahatlanırdı. Yəni amma bir 15-20 il öncə həmin uşaqlar gedirdilər birbaşa əməliyyat ə, stola və əməliyyat ə, masasında onlara açırdılar, tapırdılar, tikirdilər. Müalicə daha tam başqadır. Başqa amma indi daha rahatdır. Doktor bizim bir telefon zəngimiz var. Buyurun. Zəngimizə cavab verək. Alo, salam. Alo, salam, buyurun. Alo. Alo. Salam, hər vaxtınız xeyir olsun, xanım. Buyurun, sualınızı ünvanlayın. Sağ olun, dəyərəm doktor hər ikənizi. Çox sağ olun, biz də sizi. Buyurun. Buyurun, biz sizə eşidirik. Doktor, mən elə sıxlıqdan 1 metr bundan əvvəl yoxlanmışdım. Mənim bağırsaqlarımda gənərmə vardı, müəyyən hissələrində meşokçu dedi həkim. O nə qədər dərəcədə təsir edə bilər. Sizdən ki o nəsə məni incidir, köp olur, qaz olur, tez-tez söyə getmək olur. Ona gəlmək lazım. Çox sağ olun, sağ olun. Çox sağ olun doktor. Ə, ə, xanım dediyi xəstəlik yəqin ki o meşoqlar dediyi, yəni yəqin ki bu divertikul xəstəlikləri barəsində yəqin ki ümumiyyən olunub, qoyulub. Divertikul xəstəliyi belə bir xəstəlikdir ki, yəni ə, təsadüfən tapılan bir xəstəlikdir. Yəni müayinə zamanı testsiz bizə əsasən də yaşlı insanlar müraciət edəndə iltahıplaşarsa divertikulit var. Divertikul nə deməkdir? Yəni ki ə, ə barsan bir divarların hansındansa əmələ gəlmiş ə, bir lorodildə desə ciblikdir. Hansına necə yığıldıqca, orada iltihab yarandıqca divertikloyozun özü müalicə edilmir. Yəni ki, sadəcə ə, pəhriz gözdənilir və sair. Amma yox, siz qeyd etdiyiniz kimi, yəni iltihab prosesi yaransın, divertikulit yaransın, orada qanaxmaya qədər də səbəb olur və ilk olaraq çox vaxt da yaşlı adamların birinci şikayəti qanaxmı olaraq müraciət edirlər çoq onko fabi ilə gəldik. Yəni məndə hansısa bir şiş xəstəliyi də var səhrə və biz onları yoxlayaraq orada divertikulit taparaq divertikulun biz çalışırıq, yəni özü olaraq, ə, yəni onu ə, konservativ olaraq müalicə edək. Amma yox, qanaqma dəyənməsə, yəni nə isə olmasa, biz təbi ələrində cərrahlara müraciət edə bilərik ki, asl olaraq ki sayından və ə, yerləşdiyi yerdən ona görə. Yəni xanım da tövsiyə etdi ki, yəni narahat edirsə müraciət eləsin. Biz onu təzədən müayinə edək, baxaq problemini tapıb həllində çalışarıq elə elmi maraqəti. Bu gün endoskopiya elə bir səviyyəyə, elə bir həddə çatıp ki, əvvəllər hər hansı bir patologiyanı, gizli qalmış bir patologiyanı aşkar eləmək üçün mütləq qarın boşluğu açılmalı idi, baxılmalı idi və ondan sonra müəyyən travmalardan sonra müəyyən diaqnozlar qoyulmalı idi. Amma indi mədə-bağırsaq sisteminin xəstəliklərində endoskopiyanın uğurları və bu gün Leyla Shklinskaya klinikasında endoskopik e, müayinənin verə biləcəyi xeyirlər haqqında, e, biraz da profilaktik forması haqqında e, çox qısaca bir az informasiya versəniz e, bu barədə. Gözəl vurğuladınız. Yəni endoskopiya getdikcə bütün sahələdə olsul bu cərrahiya olsun və bizim sahədə olsun, yəni ginekoloq sahədə olsun amma ginekoloq sahədə olsun, hər bir sahədə, yəni oraloji sahədə, hər yanda endoskopiya inkişaf edir. Həmçinin də mədə varsa, sistemin traktında da bu durmur. Yəni ə, mən nə tövsiyə edərdim? Ə, mən tövsiyə edərdim ki, çəkinməsinlər, qorxmasınlar, vaxtında müraciət eləsinlər. Vaxtında qoyulmuş diaqnoz Əsasən də endoskopik diaqnoz timbor indi iki durumda hava ki mümkündür. Yəni ki onu daha rahat formada keçmə və gələcəkdə baş və verə biləcək hər hansı fəsadatların qarşısını, qarşısını almaqda kömək eləyir. Doktor mən çox təşəkkür edirəm bizimlə bu gün olduğunuza görə və mən şahidam ki bu gün sizin uğurunuzu birlikdə paylaşırıq və tamaşaçılarımıza bu haqda çatdırırıq. Belə hörmətli tamaşaçılar, biz bu gün Azərbaycan səhiyyəsi üçün növbəti bir uğuru sizinlə paylaşdıq. Reala Şklinskaya klinikası və Bizim bugünkü qonağımız Leyla Shklinska klinikasının baş həkimi doktor İlqar Alaşov idi. Biz sizlə sabah eyni vaxtda görüşmək ümidi ilə sağollaşırıq. Bizimlə olun ki, dərtlərinizi bir yerdə, çözüm yolunu, həll yolunu tapaq. Hipokratın dediyi kimi, zərər vermədən. Sağ olun, sağlam olun.